Hər kəsə salam, Dövlət İmtahan Mərkəzinin 10-cu sinif testlərindən kurikulum bölməsinin 7-ci bölməsi triqonometrik tənliklər bölməsinin suallarının izahına baxırıq. A variantı 1-ci sualda deyir, cədvələ tamamlayın. 1. Kosinus x bərabərdir, mənfi 2-də 1 tənliyinin həllinə baxsaq. Biz bilirik ki, kosinus 2-ci və 3-cü rüblərdə, deməli, ümumiyyətlə həllə baxsaq, x bərabərdir, plus minus pi minus pi bölək 3 üstə gələk 2 pi'ndir. Buradan da bu plus minus 2 pi bölək 3 üstə gələk 2 pi'nlə tapmaq olar. Amma gələk bu ikincilərə, bir də üçüncü bölmələrin xanalarına. Burada deyir ki, həlli vahid çevrə üzərində göstərin. Kosinus x-sına bax, mənfidir ikinci və üçüncü rüblərdə. Buna uyğun olaraq kosinus mənfi 2 dəbiri alır 120 dərəcədə, bir də 240 dərəcədə. Göstərsək, vahid çevrə üzərində bunu göstərmək olar. Mənfi pi pi olduqda həlli qrafik üzərində göstərin. Kosinusun qrafikini çəkmişəm. Deməli, mənfi pi-dən pi-yə qədər bu qrafikdən buradan bura qədər xəttlərdə göstərmək olar. Sonra ikinci də sinus x kök altı 3 bölü 2-dir. Bunun həlli x bərabərdir, mənfi 1 üstü k, pi bölü 3 üstə gələk 2 pi-n. Və sinus birinci, ikinci rüblərdə müsbətdir. Buna uyğun olaraq sinus kök altı 3 bölü 2-ni alır 1, 60 dərəcədə, bir də 120 dərəcədə. Həlli də uyğun olaraq göstərmək olar mənfi pi-dən pi-yə qədər. Bu da sinusun qrafikidir, bu koordinat başlanğıcından keçəcək. Deməli, mənfi pi bölü 2, pi bölü 2, bu pi, bu da mənfi pi. Yəni, bu həldə intervaldadır. Sonra tangens x bərabərdir mənfi 1 kök altı 3, mənfi 1 bölək kök altı 3-ü, deməli tangens ha vaxt alır, tangens alır 330 dərəcə, yəni 4-cü rübdə bunu göstərmək olar. Ümumi həll tangensoid qrafikini belə çəkmək olar və ümumi həll x bərabərdir mənfi pi bölə 6 üstə gələk pi qadı, kotangens x bərabərdir kök altı 3-ü də göstərsək, kök altı 3-ü alır, deməli kotangens 30 dərəcədə, vahid çevrə üzərində həll bu cür olacaq. Bu, bunun mənfi pi, pi bölü aralığında intervalıdır, deməli pi, mənfi pi-dən pi-yə qədər. Ümumiyyəldə x bərabərdir pi bölü 6 üstə gələk pi k. İkinci sual, kotangens kvadratı x bərabərdir kök altında 3 kotangens x tənliyini həll edin və 0-45 dərəcəliğin aralığına aid olan həlli tapmaq lazımdır. Kök altı 100 kotangens x-i keçirsək bərabərliyin deməli sol tərəfinə. Buradan kotangens x-i çölə çıxartsaq, mörtərizə xaricinə. Onda hər birini ayrı ayrıqda 0-a bərabər eləsək, kotangens x bərabərdir 0. Buradan x bərabərdir pi bölü 2 üstə gələk pi k. Sonra kotangens x çıxaq kök altı 3 bərabərdir 0. Kotangens x bərabərdir kök altı 3-ə. Buradan da x bərabərdir pi bölü 6 üstə gələk pi k. K bərabərdir 0 olsa, buradan x bərabər olar, pi bölü 6 o da olar 30 dərəcəyə. Deməli, 0-45 dərəcəyə aid olan həll 30 dərəcədir. Sonra buradan keçdik 3-cü suala. A-nın elə kiçik natural qiymətini tapın ki, deyir, sinus x bərabərdir a kvadrat bölə 2 çıxaq 4 tənliyinin həlli olmasın. Onda bir dəfə sinus x 1-dən kiçik, mənfi 1-dən böyük qiymətlər alır. Həlli olmasın dediyinə görə, onda a kvadrat bölə 2 çıxaq 4-ü 1-dən böyük götürüb həll eləsək, deməli a kvadrat böyükdür, 10 alınar, sadələşdirsək. Buradan a nədir? 4, 5, 6 belə almaq olar. Bir də a kvadrat bölə 2 çıx 4 kiçikdir, mənfi 1 yazsaq. Buradan həll eləsək, a kvadrat kiçikdir, 6 alınar. A kvadratın 6-dan kiçik natural həlləri də 1-2-dir. Deməli, ən kiçik natural qiymət dediyinə görə a bərabərdir 1 olur. Sonra 4-cü sual, vurğu mörtərizə xaricindən çıxarma üsulu ilə tənliyi həll eləmək lazım. Sinus kvadratı x çıxaq, sinus x bərabərdir 0. Buradan sinus x-i çıxarsaq, onlar sinus x çıxaq 1 bərabərdir 0-a. Sinus x bərabərdir buradan 1-ə, bir də sinus x bərabərdir 0-a. Bunun həlli olacaq x bərabərdir pi bölü 2 üstə gələk 2 pi-n. Buradan da x bərabərdir pi-n. Sonra sekans x üstü 4 çıxaq 2 sekans kvadrat x bərabərdir 0 tənliyindən. Sekans kvadrat x-i çölə çıxarsaq, mörtərizənin içində qalar sekans kvadrat x çıxaq 2 bərabərdir 0-a. Buradan sekans kvadrat x bərabərdir 0-dır. Bunun həlli boş çoxluqdur. Bunu həll eləsək, burada sekans kvadrat x-in yerinə yazsam 1 bölək kosinus kvadratı alfa çıxaq 2 bərabərdir 0-a. Buradan kosinus kvadratı alfa bərabərdir 2-də 1-ə. Bu dərəcəni aşağı salmaqla 1 üstə gələk kosinus 2 alfa bölək 2 bərabərdir 2-də 1-ə. Kosinus 2 alfa bərabərdir 0-a sadələşdirsək, buradan da alfa bərabərdir pi bölü 4 üstə gələk pi k bölü 2 və yaxud da x bərabərdir. Mən alfa yazmışam, amma x olmalıdır. Yəni elə bir dəyişiklik yoxdur. Bu oldu, deməli 4-cü sualın həlli. Sonra
5-ci sual tənlikləri və onların həll üsulları aşağıdakı uyğunluqlarına göstərin. 1. Sinus x üstə gələk, kök altı 3 kosinus x bərabərdir 0. Mən bu burada da yazır ki, hər üsula uyğun bir tənlik seçim və həll edim. 1 B bəndidir, yəni bir cins tənlikdir. Ona uyğun tənliyi deməli həll eləmişəm. Buradan sinus x üstə gələk, kök altı 3 kosinus x bərabərdir 0-dır. Buradan bunun hər tərəfini kosinusa bölsək, onlar tangens x üstə gələk kök altı 3 bərabərdir 0-a, tangens x bərabərdir mənfi kök altı 3-ə, x bərabərdir mənfi pi bölü 3 üstə gələk pi k-ya. Sonra ikinci kosinus 3x çıxaq, kök altı 3 sinus 3x bərabərdir 1-dir. Bu A-dır, köməkçi bucağının daxil edilməsi ilə həll edir. Buradan deməli onlar bu yazmaq olar ki, köməkçi bucaq daxil etməklə. Yazmaq olar ki, deməli, 2 kosinus 3x üstə gələk pi bölü 3 bərabərdir 1-ə. Buradan kosinus 3x üstə gələk pi bölü 3 bərabərdir 2-də 1. Və 3x üstə gələk pi bölü 3 bərabərdir plus minus pi bölü 3 üstə gələk 2 pi k-ya. 3x bərabərdir 2 pi k, x də bərabərdir 2 pi k bölək 3-ə. Buradan, deməli, növbəti gəlsək suala, bu üçüncü də B bəndə olacaq. Bu da bir cins tənlikdir, da bunu yazmamışam. Sonra dördüncü də kosinus kvadratı x üstə gələk kök altı 3 sinus x kosinus x bərabərdir 1 olur yeni dəyişən daxil edilməsi ilə həllə aiddir. Buradan yazmışam, deməli 5-ci tənliyi, yəni tangens kvadratı x çıxaq 2 tangens x bərabərdir 3. Bu da D bəndinə aiddir, yeni dəyişənin daxil edilməsi. Buradan tangens kvadratı x çıxaq 2 tangens x bərabərdir 3-dürsə, bu 3-ü bu tərəfə keçirsə və tangens x-ə t desək, onlar t kvadrat çıxaq 2 t çıxaq 3 bərabərdir 0-a. Buradan tənliyin kökləri 1-i 3, 1-i mənfi 1-dir. Buradan tangens x bərabərdir 3-ə, x bərabərdir arq tangens 3 üstə gələk pi k, mənfi 1-də də tangens x bərabərdir mənfi 1-ə. Onlar o da x bərabərdir mənfi pi böl 4 üstə gələk pi k-ya. Bir də sonuncu tənlik S bəndinə aiddir, dərəcənin aşağı salınması. Yəni kosinus 2 x bərabərdir mənfi 2 kosinus kvadrat x-ə. Buradan kosinus 2 x üstə gələk 2 kosinus kvadrat x bərabərdir 0. Bunu dərəcənin aşağı salma düsturunu tətbiq eləmişəm, sadələşdirmişəm, bunu almışam. Buradan, deməli, 2 kosinus 2x bərabərdir mənfi 2-də 1, 2x bərabərdir plus minus 2 pi bölü 3 üstə gələk 2 pi k, x də bərabərdir plus minus pi bölü 3 üstə gələk pi k-ya. Deməli, oldu 1b, 2a, 3b, 4d, 5d, bir də 6c variantlarına uyğundur. Sonra, deməli, sinus 2x 6-cı sual bərabərdir. X çıxaq 1 tənliyin təqribi həllinin aid olduğu aralığı tapın. Bu sinus 2x, sinus x-in qiymətləri mənfi 1, 1 intervalında dəyişdiyindən, onda x çıxaq 1 böyükdür bərabərdir mənfi 1-dən, bir də kiçik bərabərdir 1-dən. Buradan x böyükdür bərabərdir 0-dan, kiçikdir bərabərdir 2-dən. Buradan sinus 2x bərabərdir 1 yazsaq, deməli, x bərabərdir pi böl 4 üstə gələk pi k, bir də sinus 2x bərabər mənfi 1 götürsək, x bərabər mənfi pi böl 4 üstə gələk pi k. Yəni, həll intervalı olur, aralıq olur. Deməli, mənfi pi böl 4 üstə gələk pi k, bir də pi böl 4 üstə gələk pi k. Sonra 6-cı sual bu qədər. Keçəyin 7-ci suala. Kosinus 2x çıxaq 2 sinus x bərabər mənfi 3 tənliyini həll edin. Bunun yerinə yazmaq olar 1 çıxaq 2 sinus kvadratı x çıxaq 2 sinus x bərabərdir mənfi 3-ə. Sadələşdirsək, belə bir şey alarıq. Buradan sinus x-ə t desək, kvadrat tənliyi alarıq. Köklər 1, 1, 1, mənfi 2-dir. Sinus x bərabər mənfi 2 tənliyin həlli yoxdur. Bir də sinus x bərabər 1 tənliyin həlli də x bərabər pi böl 2 üstə gələk 2 pi k-dır. Situasiya bölməsinə baxsaq. Deməli, Elvin və Əziz düzbucaqlı üçbucaq formasında olan sahənin daxilinə və xaricinə çəkilmiş çevrə xətləri boyunca hərəkət etdilər. Çevrələrin uzunluqları nisbəti 5-də 1-ə bərabərdir. 1. Bu üçbucağın tərəfləri üçün cəbri tənliyi yazın deyir. Deməli, çevrələrin uzunluqları nisbəti 5-də 1 olduğundan, deməli, C1 bərabərdir 2 pi r, bu C2 bərabərdir 2 pi r, bu biri daxilə çəkilən üçün, biri də xaricə çəkilən üçün. Deməli, daxilə çəkilən üçün R bərabərdir A plus B minus C bölək 2-dir. Yəni, burada AB kat etdər, C hipotenuzdur. Böyük R-də C bölək 2-dir, yəni hipotenuzun yarısıdır. Bunların nisbətini yazsaq, 5-də 1-ə bərabər eləsək, sadələşdirsək, alaraq 5A üstə gələk 5B, çıxaq 6C bərabərdir 0-a. Düzbucaqlı üçbucağın iti bucaqlarının sinus və kosinusun təriflərindən istifadə edərək trigonometrik tənlik tərtib edin.
Burada mən bucağı göstərmişəm, hər hansı alfa bucağı. Sinusunu tapsaq, deməli, qarşıdakı kateterin hipotenuz adı A bölü C-dir. Kosinusu da bitişik kateterin hipotenuz adı, yəni B bölü C-dir. Buradan A bərabərdir C sinus alfa, B də bərabərdir C kosinus alfa olduğundan və biz burada 5A üstə gələk 5B çıxaq 6C bərabərdir 0 yazmışıq axı. Burada gətirib, deməli, aynən B-nin qiymətlərini yerinə yazsaq, onlar 5C sinus alfa üstə gəlir 5C kosinus alfa çıxaq 6C bərabərdir 0. Hər tərəfi C-yə bölsək, 5 sinus alfa üstə gəlir 5 kosinus alfa çıxaq 6 bərabərdir 0. Əziz B, Elvin Y nöqtəsində olduqda, Əziz Elvini BC katetində nəzərən, deməli, hansı bucaq altında görəcək? Əziz B, Elvin C-dədirsə, onda, deməli, Əziz Elvini C, B, Y bucağına nəzərən görür. Deməli, bu bucağı əsasən görəcək. Yəni, hansı bucaq cavab C, B, Y bucağıdır. Sonra, keçəyin, bu qədər, 10-cu sual. Gəlin B variantına baxaq. B variantında 0-2pi intervalında bərabərsliyi həll edin. Deməli, birincisi fx böyük bərabərdir a, fx bərabər sinus x olsa, a da kök altında 2 bölü 2 olsa, yəni sinus x böyük bərabərdir kök altında 2. Bunun həlli uyğun olaraq pi bölü 4 üstə gəlir 2pk, bir də 3pi bölü 4 üstə gəlir 2pk-dır. K 0 olsa pi bölü 4 ilə 3pi bölü 4 intervalına düşəcək. Kosinus x-də də mənfi kök altında 3, 2 verdiyindən, burada mənfi pi üstə gələk, pi bölü 6 üstə gələk, 2pk, bir də pi minus pi bölü 6 üstə gələk, 2pk. Burada mənfi 5pi bölü 6 üstə gələk, 2pk, bir də 5pi bölü 6 üstə gələk, 2pk. Bu bərabərsliyin həll olur. Deməli, sonra gəlsək, tanyens x bərabərdir 1-ə, böyükdür bərabərdir mənfi 1-dən. Burada mənfi pi bölü 4 üstə gələk, pk, bir də pi bölü 2 üstə gələk, pk olur həlli. Kotanyes x-də də yenə pk-dan pi bölü 6 üstə gəl pk-ya qədər olar. Yəni, böyükdür bərabərdir 3 bərabərsinin həlli. Sonra ki, deməli, həllə görə trigonometrik bərabərsi təlini tərtib edin. Bu, kosinusa uyğundur. Ona görə də pi bölü 4 kök altı 2 bölü 2 olduğundan kosinus x böyükdür bərabərdir kök altı 2 bölü 2-dən. Bir də bu da sinus x böyükdür bərabərdir 2-də 1-dən. Yəni, 30 dərəcəyə uyğun. Sonra bu ikinci sual. Gəldik üçüncü sualda deyir ki, y bərabərdir, kök altında 1 çıxaq, 2 kosinus kvadratı x funksiyasının təyin oblasını tapın. Kök altı ifadə olduğuna görə onu 0-dan böyük bərabər götürsək, bunu dərəcəni aşağı salma ilə yazsaq, sonda sadələşdirsək, olaraq kosinus 2x, 2 siti bərabərdir 0-dan. Bunun həllini yazsaq, 2x böyükdür, pi bölü 2 üstə gəlir 2pk-dan. O da kiçikdir, 2pi çıxaq, pi bölü 2 üstə gəlir 2pk-dan. Hər tərəfi 2-yə bölsək, anlar pi bölü 4 üstə gəlir pk, bir də 3pi bölü 4 üstə gələk pk. Sonra növbəti, deməli, suala baxaq. Bərabərsizliklər verilib. Kotanyes x kiçikdir, bərabərdir 1-dən. Aha, bunun, deməli, 0 pi bölü 2. Bu, kotanyes x kiçikdir, bərabərdir 1-in həlli nədir? Pi bölü 4 üstə gəlir pk, bir də pi üstə gəlir pk olduğundan. Bu, deməli, 0 pi bölü 2 intervalına düşür həlli pi bölü 4-dən pi bölü 2-yə. 0 pi-yə düşür pi bölü 4 pi, bir də pi 2 pi-yə də düşür 5 pi bölü 4-dən 2 pi-yə. Tanyes x kiçikdir mənfi 3-ə baxsaq, qrafikində görsək, bu mənfi pi bölü 2 üstə gəl pi-k, bir də mənfi pi bölü 3 üstə gəl pi-k-dır. Eləmi? Bunun bu intervalda həlli yoxdur. Burada pi bölü 2, 2 pi bölü 3-dür. Burada da 3 pi bölü 2, bir də 5 pi bölü 3-dür. Deməli, bu oldu 4-cü sual. Növbəti 5-ci sual. Deyir ki, bərabərsliyi həll edin və sinus x üstə gəl kosinus 2x böyükdür 1. Bunu yazıb və sinusu əvəz etməsi ilə deməli, yazıb şərtdə ki, düsturları tətbiq edilərək bu alınır və sinus x bərabər t əvəzləməsi edilərək həll edilir. Onda yazmaq olarmı ki, sinus x-ə t desək, buna əsasən yazaram ki, 2t kvadrat çıxı t kiçikdir 0-dan. Buradan t 0, bir də 2-də 1 bu bərabərsliyin sıfırlarıdır. Həlli 0, 2-də 1-dir. Sinus t böyükdür 0-dan, kiçikdir 2-də 1-dən. Sonra buradan da gəlsək. B bəndinə də baxsaq, buradan olar onda sinus kvadratı x çıxaq, sinus x üstə gələk 4-də 1 kiçikdir bərabərdir 2-də 1-dən. Bunu yığıb və sonda belə bir bərabərsliyi alıb, bunu da həlli sinus x, deməli, böyükdür bərabərdir 0-dan, kiçikdir bərabərdir 1-dən. Buradan da x böyükdür bərabərdir 2pk-dan, kiçikdir bərabərdir pi üstə gəl 2pk-dan. Və burada bu yuxardakı bərabərsizlikdən də onda yazmaq olar ki, bu yarım çıx qalıb burada. Sinus t böyükdür 0-dırsa, onda deməli t böyükdür 2 pi k-dan, deməli kiçikdir, 2-də 1-də də
Olur onda nə hardasa pi bölək a 2'de 1 pi bölü 6 üstə gələk deməli 2 pi k. Sonra gələk bərabərsizlər və 6-cı sualı bərabərsizlər bunları həllər arasındakı uyğunluğu oxlarla göstərin. Deməli sinus x böyük mənfi 1,5. Bunun həlli mənfi sonsuzluqdan müsbət sonsuzluğadır. Çünki sinus x mənfi 1-1 intervalında alırsa, bu x-in istənilən qiymətinin mənfi 1,5-dən böyükdür. Cosinus x kiçikdir, mənfi 1 bu ola bilməz. Çünki cosinus da mənfi 1-1 aralığında qiymətlər aldığına görə bunun həlli olur. Deməli, boş çoxluq sinus x böyükdür 0-ın həlli olur. Mənfi pi bölü 2 üstə gəlir 2 pi k, bir də pi bölü 2 üstə gəlir 2 pi k-dan. Kosinus x böyükdür 0-ın da həlli olur yenə. Deməli, sinus x-də daha doğrusu bu olur 2 pi k, bir də pi üstə gəlir 2 pi k. Kosinus x böyükdür 0-ın da həlli olur a-da. Deməli, mənfi pi bölü 2 üstə gəlir 2 pi k, bir də pi bölü 2 üstə gəlir 2 pi k. Sonra növbəti suala baxsaq. Demək, vahid çevrənin köməyi ilə sinus x modulda sinus x böyükdür 2-də 1 bərabərsini həll eləmək lazım. Buradan sinus x böyükdür 2-də 1-dən, bir də sinus x kiçikdir mənfi 2-də 1-dən. Deməli, birinci nə olur nə? Böyükdür 2-də 1 intervalının həlli. Birinci qövs. Deməli, birincinin həlli olar nə? Pi bölü 6 üstə gələk 2 pi k, bir də 5 pi bölü 6 üstə gələk 2 pi k. Bu olar, deməli, birinci qövs. Bu, vahid çevrədə bu interval. Bir də olacaqdır nə? İkinci qövsdə də olacaqdır. Deməli, mənfi 5 pi bölü 6 üstə gələk 2 pi k. Bir də mənfi pi bölü 6 üstə gələk 2 pi k. Eləmi? Onda da olur burada. Mənfi pi bölü 6, bu da mənfi 5 pi bölü 6. Bu da vahid çevrədə həlli. Deməli, bundan da bu iki şeydən də kəsişməsindən alınan pi bölü 6 üstə gələk pi k. Yəni, ümumi bərabərsinin həlli olur 5 pi bölü 6 üstə gələk pi k. Yəni, ümumi bərabərsinin həlli budur. Bu, bunun həllidir, bu da bunun həllidir. İkisindən sonuç bu çıxır. Deməli, sonra əyləncə mərkəzində platforma boyunca sinusoid formasında dəmir yol xətti çəkilmişdir. Hərəkət trayektoriyası platformanın uzunluğu 120 pi metr olan hissəsində verilmişdir. Və qatarın platforma səviyyəsindən ən aşağı düşmə məsafəsi 2 metrdir. Qatar koordinat başlanğıcında hərəkətə başlayır. Mən bu 120 pi-dirsə ümumilikdə, onda bura 40 pi-dir, 80 pi-dir, yəni 3 hissəyə bölünübdür, 3 bərabər hissəyə. Onda qatarın hərəkət periodunu tapın və hərəkət trayektoriyasının tənliyini yazın deyir. Burada onda y bərabərdir 2 sinus kx-dir. Deməli, t bərabərdir 80 pi-dir. Hərəkət periodu, yəni bir periodu 80 pi-yə başa verir və t bərabər 2 pi bölü k olduğundan 2 pi bölü k bərabərdir 80 pi, k bərabərdir 40-da 1. Bunu da gətirib yerinə yazsaq, onda y bərabərdir 2 sinus 40-da 1 x olar. Qatarın elektrovozu startdan hansı ilk məsafədə trayektoriyanın ən yüksək nöqtəsində olar? Deməli, bu 40 pi-dirsə, bunun yarısı nə qədər olar? Bu 20 pi olar da. Elə, ən burada olar. Pi də 3 olduğuna 20 vuraq, 3 cavab 60 olar. Deməli, sonra qatar startdan başlayan ilk dəfə hansı məsafə intervalında platformadan 1 metr aşağı səviyyədə hərəkət edir? Deməli, 1 metr aşağı səviyyədə bura olacaq, bu mənfi 1-dir da, elə mi? Buradan da onlar onda 2 sinus yuxarıda aldığımız period tənliyinə görə 2 sinus 40-da 1 x bərabərdir mənfi 1-ə, sinus 40-da 1 x bərabərdir mənfi 2-də 1-ə, 40-da 1 x bərabərdir 7 pi bölü 6-ya, x də bərabərdir 7 pi bölü 6 vuraq 40. Orada da pinin qiymətini yerinə yazsaq, cavab olar 140 metr. Bugünlük bu qədər. Diqqətinizə görə çox sağ olun. Videonu bəyənməyi, kanala abunə olmağı unutmayın.